Azərbaycan 44 günlük vətən müharibəsini zəfərlə başa vurdu. Ötən gün Bakıda Azərbaycan müstəqillik tarixində ilk zəfər paradı keçirildi. Paradda Azərbaycan və Türkiyə prezidentləri İlham Əliyev və Rəcəb Tayyip Erdoğan da iştirak edirdilər. Paradın iştirakçılarından biri Ana Vətən Partiyasının sədri Millət Vəkili Fəzal Ağamalı Real İnterviu'da qonağımızdır. Fəzal bəy, hər vaxtınız xeyir. Salam, axşamınız xeyir. 44 günlük müharibəni zəfərlə başa vurduq. Rəşadətli ordumuzun böyük uğru nəticəsində Ermənistan kapitulyasiya getməyə məcbur oldu. Amma bunun həm də bir siyasi və həm də hərb tərəfinin bir sərkərdəlik məsələsi də var burada. Prezident İlham Əliyev iki cəbhədə döyüşürdü. Həm diplomatik tərəfdən istiqamətdə, çünki özü dəfələrdə deyirdi ki, böyük təzyiqlər var və prezident bu təzyiqlərə həm də müqavimət göstərirdi, həm də hər tərəfində də bir sərkərdəlik, ali başkomandanlıq eləmək məsələsi var idi. Bu məsələdə prezidentin, müzəffər ali başkomandanın rolunu necə dəyərləndirirsiniz? Əlbəttə, dünən doğrudan da çox sevinçli bir gün idi. Azərbaycan tarixinin çox şərəfli bir səhifəsinin içərisində idik. Ermənistana qarşı onun vaxtı ilə 30 il zaman kəsiyində təpədən dırnağa qədər silahlanmış və bir çox dövlətlər tərəfində, beynəlxalq güclər tərəfindən himayə olunan dövlətini çökdürdük və Ermənistana elə bir sarsıdıcı, ölümcül zərbələr vurdu ki, bu Ermənistanı uzun illər boyu çağnaşma hissəsində saxlayacaqdır. Necə ki, bugün Ermənistanda doğrudan da çox ağır durumdur onlar üçün. Onlar məruz qalmış olduqları ağır və çıxılmaz vəziyyətdən yolları tapa bilmirlər. Bunu edən cənab prezident oldu, onun siyasəti oldu. Hətta mən deyərdim ki, vaxtı ilə aprel döyüşlərindən sonra Sərkisyanın da hakimiyyətdən getməsinin senari müəllifi İlham Əliyev idi. Onun əldə keçmiş olduğu siyasət, çox məharətli diplomatik bacarığı, qətiyyəti, iradəsi Azərbaycanın regionda lider dövləti çevirmək imkanlarını ortalığa qoyması, iqtisadiyyatın güclənməsi, milli ordunun ən müasir səviyyədə qurulması, Azərbaycanın ən müasir silahlarla təchiz edilməsi və bütövlükdə üstün keyfiyyətlərlə artıq Azərbaycanı bütün dünya miqyasında başqa bir formada, başqa bir ölçüdə və çəkidə təqdim etdi. Təbii ki, bizim üçün ən böyük problem işğal olmuş torpaqlarımızı azad etməkdir. Bunu hər birimiz düşünürdük. Lakin etiraf edək ki, bizdən daha çox cənab prezident düşünürdü. O bütün platformalarda etmiş olduğu çıxışlarda hər zaman işi olmuş torpaqlarımızın azad edilməsini, onun bir qarış torpaq belə Ermənistanə verilməyəcəyini və Azərbaycanın ərazisində ikinci Ermənistan dövlətinin yaradılmasına imkan verilməyəcəyini çox qətiyyətlə önə çəkirdi. Həm beynəlxalq görüşlərdə, həm xaricdə, həm ölkə daxilində və hətta daha ciddi şəkildə məsələni önə qoyaraq Azərbaycanın tarixi torpaqlarında, İrəvanda, Zəngəzurda, Göyçədə Ermənistan dövlətinin yaradılmasını da önə çəkirdi. Bu cür cəsarətlə çıxış etmək əlbəttə çox nadir təsadüf edilən dövlət başçısının ortaya qoyduğu iradədir. Çox nadir. Və 2003-cü ildən başlayaraq, təbii ki, İlham Əliyev iqtisadiyyatını gücləndirdi, ölkənin maliyyə sabitliyini təmin etdi, kifayət qədər ölkəmiz üçün, məhz bu günlər üçün 50 milyarddan yuxarı valyuta ehtiyatını formalaşdırdı, yaratdı və güclü ordunu yaratmaq üçün bütün mümkün olan bizim bildiyimiz və bilmədiyimiz addımları atdı. Və təsadüf deyil ki, dünya hərbi ekspertlərinin araşdırmalarında Azərbaycan
dünyanın 50 güclü ordusu içərisində yer alırdı. Təsadüfi deyildi. 17 il ərzində bunu etmək çox büyük bacarıq, çox büyük iradə tələb edirdi və təbii ki, Cənab Prezident bununla bağlı özünün konkret hədəflərinə malik idi. Əgər sənin güclü iqtisadiyyatın yoxdursa, maliyyə imkanların geniş deyilsə, maliyyə ehtiyatın yoxdursa və bu xüsusla xarici valyuta ilə xarici banklarda yerləşdirilib sənin yaman günün üçün, pis günün üçün istifadə edə biləcək imkanların yoxdursa, güclü ordun, onun təhsis olunmuş güclü texnikası yoxdursa və eyni zamanda güclü cəmiyyətin yoxdursa, o müharibədə sənin qalib gələ imkanın yoxdur. Bax, bütün bunların hamısının memarı, yaradıcısı İlham Əliyevdir. Bunu yaratdı. Və 2020-ci ilin sentyabr ayının 27-sində Ermənistanın təxribatına qarşı nəhayət uzun illərdən bəri gözlədiyi zamanı İlham Əliyev əldən buraxmadı. Dərhal bu imkandan istifadə etdi. Əks hücum əməliyyatına əmir verdi və birbaşa 44 gün ərzində hərbi əməliyyatlara rəhbərlik etdi və özünü çox bacarıqlı, yüksək səviyyəli strateq kimi dünya miqyasında nümayiş etdirdi. Çox təsadüf edilən tarix hadisələrdən biridir ki, bunu xüsusilə demək lazımdır. 30 il sənin torpaqları işğal edilər. Bu 30 il ərzində dünya miqyasında kifayət qədər dayaqların ola və həmin ərazini təpədən dırnağa qədər silahlandırıb, böyük istehkamlar yaradıb, müharibədə qalib gəlmək inamın ola və bu inamın qarşısında 44 gün ərzində ilğım kimi əriyib gedəsən. Bunu Ermənistana bu ilğım kimi əriyib getməyi bizim cənab prezidentimiz, Ali Baş Komandanımız edə bildi. Özünü səhşədə kimi, bir daha təkid edirəm, təsdiq etdi. Dünyanın istənilən güclü ordusu, əgər onun səhşərdəsi güclü deyilsə, yüksək səhşərdəlik qabiliyyətinə malik deyilsə, o ordunu önündə duraraq qələbəyə aparmaq potensialına malik deyilsə, nə qədər güclü olsa da, güclü ordu olsa da, onun qələbə salması hazır mümkün deyil. Yəni, burada başlıca komponent kimdir? Ali Baş Komandan. Çünki ordunu yaradan odur. Ordunu yaradır, bütün imperiyaları götür və sərkərdələri götür. O sərkərdələrin hər biri, dünya şöhrətli sərkərdələrin hər biri, ordusunu yaradır, yaratdığı ordu ilə dünyanı fəth edir. Və öz torpaqla, işğala məzul olmuş olan torpaqlarını azadlığa çıxara bilir. Məhz İlham Əliyev də sərkərdə kimi öz ordusunu yaratdı, zəfər ordusunu formalaşdırdı və bu ordu ilə Ali Baş Komandan kimi Ermənistan üzərində zəfərimizi, qələbəmizi əldə etdi, zəfərimizi çaldı və Ermənistanı diç çöktürdü, Ermənistanın beli sındı, onun bütün hərb maşını darmadağın edildi. Və eyni zamanda 22 gün ərzində, artıq noyabr ayının 10-unda Ermənistan kapitulyasiya aktına imza atdı və bundan çox məharətlə diplomat kimi, peşəkar diplomat kimi istifadə edən cənab prezident yenə də özünün yüksək keyfiyyətlərini nümayiş etdirərək 3 rayonu Ağdam, Kərbəcə və Laçını bir şəhid vermədən azad etdi. Bu çox böyük, çox böyük, möhtəşəm və sözün gücü çatmayacaq qədər böyük qələbə idi. Unutmaq olmaz ki, həmin yerlərdə döyüşlərin aparılması çox çətin idi, qış gəlirdi, onların dərin istehkamları vardı, təbii şərait və s. Bunu etdi.
Deməli, həm də 44 gün ərzində özünü mahir bir sərkərdə kimi təsdiq edən cənab prezidentimiz 22 gün ərzində həm də mahir və əvəzsiz bir diplomat kimi özünün tövbələrini Azərbaycan xalqına təqdim etdi və dünya tarixinə imza atdı. Bu imza heç kimə məxsus deyil. Bundan sonra bu cür uğru kimsə atacaq, atmayacaq, bunu demək çətindir. Hər halda bugünə qədər tarixin müharibələr başlayan dövrdən bugünə qədər müharibədə qalib gələsən, daha sonra diplomatik yoluna daha ciddi ərazilərini geri qaytarasan, bu tarixdə mən bir tarix kimi çox məsuliyyət deyirəm, təsadüf edilməyib. Onun üçün gələk axıra kimi müharibəni aparardın ki, orada cəhət verəcəkdin, qan töküləcəkdi və bir aymı, iki aymı, üç aymı sən oturmalı, biz oturmalı alacaqdıq. Ancaq mahir bir diplomat kimi yaranmış onun situasiyasını istifadə edib. Rusiya, Türkiyə maraqlarını uzlaşdıraraq hər ikisinin bu proseslə özünə məxsus şəkildə iştirakını təmin edərək, xüsus olaraq Ermənistanın müttəfiq kimi Rusiyanı neytrallaşdıraraq və Azərbaycanın müttəfiq kimi Türkiyənin fəallığını gücləndirərək bu prosesdə onların iştirakını təmin etmək yenə də böyük məharət, böyük diplomatik ustalıq tələb edir. Üçüncü, bütün müharibə dövründə sizin dediyiniz məsələyə mən üçüncünü tələb etmək istəyərdim. İnformasiya müharibəsində cənab prezidentimiz hər zaman öndə oldu. 30-dan çox müsahibə verir. Hazır reseptlərlə, hazır konspektlə Azərbaycana gələn və həqiqətən təxribat, belə deyərdim ki, jurnalistə yaraşmayan suallarla cənab prezidentimizə suallar ünvanlayıb, ona çətin vəziyyətə salmaq və Azərbaycan haqq işinə, ədalət işinə kölgə salmaq kimi cəhdlərin hamısını olduqca təmkinlə, olduqca səbirlə, ancaq inamla, qətiyyətlə, argumentlə onları təqsir etməyin özü də böyük bazarı tələb edirdi. Və o jurnalistlərin hamısı, hansı ki, başqa niyyətlə gəlmiş olan hamısı prezidentimizin qarşısında təqsirdə olundular. Və bu istiqamətdə aparılmış olan cənab prezident tərəfindən möhtəşəm iş, onun bugün konkret nəticələri dünən zəfər paradında bunun maddiləşməsi, ifadə olunması və xüsusilə onu qeyd etmək istəyirəm ki, qardaş Türkiyənin prezidentinin orada iştirakı, Türkiyənin rəsmi adamlarının bu paradda iştirak etməsi həm də göydə, yerdə və ürəklərimizdə olan Türk ordusunun həm də paraddan keçməsi möhtəşəm idi. Bütün bunların hamısının təşkilatçısı, rejissoru və reallaşdıranı cənab prezidenti. Deməli, bütün bunlardan çıxış edək demək istəyirəm ki, bu qalibiyyətimizin bir nömrəli qəhrəmanı bizim prezidentimiz, Ali Baş Komandanımız İlham Əliyevdir. Ürəklərdə o qəhrəman kimi əbədləşdi. Yaddaşlarda xilaskar kimi əbədləşdi. Bugün hər bir Azərbaycanlının ürəyində və yaddaşında İlham Əliyev qəhrəman kimi, xilaskar kimi əbədləşibdir. Lakin bununla bərabər mən düşünürəm ki, bu həm də hansısa bir rəsmi şəkildə ifadə olunmalıdır və həm də rəsmi şəkildə tarixə düşməlidir. İndi təbii ki, cənab prezident özü-özünə qəhrəman adını verə bilməz. Bu mümkün deyil. Mən Milli Məclisdə bununla bağlı təkliflə çıxış etdim və bu fikirlərimdə, arqumentlərimdə konkret şəkildə dedim və söylədim ki, biz cənab prezidenti xiləsiyyər adı ilə rəsmiləşdirməliyik. Bu mənim təklifimdir. Ola bilir, başqa təkliflər də ola bilər. Ancaq bunun üçün mən belə düşünürəm ki, Milli Məclisdə bu məsələ xüsus olaraq müzakirə olunmalıdır. Eyni zamanda istimariyyəyə verilməlidir. İstimariyyə də bu geniş müzakirəyə çevrilməlidir. Mən tamamilə düşünürəm ki, xalqımızın haradasa bir mütləq əksəriyyəti, bəlkə 100%-ə yaxını, demin içində 1-2 nəfər, 5 nəfər siyasət dəllalları olar. Hansısa xarici dövlətin burada
təmsilçisi ola və s. bunları qoyuram ki, hər halda mütləq əksəriyyəti, bəlkə də 100% yaxını bir mən olaraq cənab prezidentimizi bir nömrəli bu müharibənin qəhrəmanı kimi təsvid edilməsinə ürəkdən razı olar və onu alqışlayar. Demək, ictimai müzakirəyə qoyulmalıdır. Eyni zamanda, məncə bunun həlli yolu Milli Məclisdə bununla bağlı xüsusi müzakirələşməkdir. Həmin müzakirələrdə biz cənab prezidentin xidmətlərini argumentləşdirib, bunu qərarlaşdırmalıyıq və ona təbii ki, xirəskar adı və yaxud da ki, ictimai rəydən çıxan ümumiləşmiş bir, fərqli bir onun fəaliyyətini ehtiva edən, onu tamamlayan bir adına cənab prezidentimizi adına o adı verməliyik və eyni zamanda ola bilsin ki, bununla bağlı hər hansı bir döş nişanda ola bilər, fərqli bir dizaynda, fərqli bir görkəmdə, ola bilsin ki, fərqli bir, başqa bir formada ola bilər, hansısa bir formada bu özünü ifadə edə bilər ki, o ancaq və ancaq cənab prezident İlham Əliyevə məxsus olsun. Və ancaq və ancaq onun adı ilə tarixə düşsün və cənab prezidentimiz də onun adı ilə bir daha Azərbaycan tarixində əbədlərsin. Fəzal bəy, biz vətən müharibəsi dövründə həm də ölkədə bir milli həmrəylik gördük. O milli həmrəyliyi biz 80-ci ilin sonlarından sonra görə bilməmişdik ölkədə və bu həmrəyliyin yaranmasında da Prezident İlham Əliyevin ölkədə həyata keçirdiyi siyasi, iqtisadi islahatların rolu var. Təsadüfü deyil ki, müharibə başlayan gündən Azərbaycandakı siyasi partiyaların demək olar ki, hamısı prezidentə dəstək olurlar. Tamamilə doğrudur. Bu müharibə dövründə Azərbaycan xalqının milli birliyi, həmrəyliyi dünya tarixində bir daha təkid edirəm, çox nadir təsadüf edilən hadisələrdən biridir. 1989-cu ilin noyabr ayının 17-sində o dirçəliş günü deyilən kimi günü qeyd edirik. Dekabr ayının əvvəllərinə qədər Azadlıq meydanında əmələ gələn milli birliyi ilə, milli həmrəliyi ilə müəyyən dərəcədə müqayisə oluna bilər. O meydanlarda yaranan bütün Azərbaycan miqyasında həqiqətən təsadüf deyildi ki, ona görə də Birləşmiş Millətlər Təşkilatı həmin ilə Azərbaycan xalqı ili kimi elan etdi. Və bizim başlamış o iş böyük, möhtəşəm bir birlik bütün dünya xalqlarına bir nümunə oldu. Və bəlli oldu ki, Azərbaycan xalqı ən çətin anlarda birləşməyi, milli həmrəliyi nümayiş etdirməyi bacarır. Lakin indiki fərq, indiki vəziyyətlə 90-cı illərin deməli, vəziyyəti tamamilə fərqli idi. Həmin dövrdə Azərbaycan xalqının o milli birliyini lazım olan istiqamətə yönəldə bilən İlham Əliyev yox idi. Ulu öndərimiz də yox idi hakimiyyətdə. Əksinə o milli birliyi parçalayan, Moskvanın maraqlarına xidmət edən rəhbərlər var idi ki, onun ağır nəticələrini bir sonraki illərdə gördük. İndi bu milli birlik əslində Azərbaycan xalqının vətənpərvər hissləri üzərində formalaşan torpağa bağlılığı ilə, vətənə bağlılığı ilə formalaşan həmrəyliyi idi, milli birliyi idi. Bunu da yenə də İlham Əliyev özün hakimiyyət illərində belə bir cəmiyyətin formalaşması üçün bütün addımlarını atdı. Bütün platformalarda milləti, xalqı həmrəyliyə, vətənpərvərliyə səslədi. Və bu həmrəylik, bu vətənpərvərlik siyasi partiyalarında bunun içərisində yer alması əlbəttə qələbəmizi təmin edən ən mühüm şərtlərdən biriydi və düşünürəm ki, burada da cənab prezidentin müstəsna xidmətləri var. Fəzal bəy, minnətdaram sizə, çox sağ olun. Xatırladım ki, Azərbaycan 44 günlük müharibəni zəfərlə başa vurdu. Ötən gün Bakıda Azərbaycanın müstəqillik tarixində ilk zəfər paradı keçirildi. Biz həmin paradın iştirakçısı Ana Vətən Partiyasının sədri Millət Vəkili Fəzail Ağmalı ilə həm 44 günlük müharibəni və həmin dövrdə aparılan həm də siyasi, diplomatik işləri müzakirə edirdik və Azərbaycanı qələbiyə aparan sərkərdə İlham Əliyevin
sentyabrın 27-sindən, hətta ondan da əvvəl başlayan fəaliyyətini və bugün də davam edən fəaliyyətini müzakirə edildik.